Vəkillər kollegiyası üzvlüyünə qəbulla bağlı növbəti ixtisas imtahanlarının yazılı test mərhələsi keçirildi. İmtahan binasına gələn namizədlərin əvvəlcə temperaturu ölçüldü, daha sonra qeydiyyatdan keçənlər imtahan zalına daxil oldular. 280 nəfər vəkilliyə namizədin iştirakı ilə keçirilən imtahanda 100 test sualı təqdim olunur ki, onun da 60-ına doğru cavablandıran namizədlər imtahanın növbəti, yəni şifahi mərhələsinə keçid əldə edəcəklər. İmtahanda iştirak edən namizədlərin ən yaşlısının yaşı 72, ən gəncinin isə 23-dür. 3 saat ərzində davam edən imtahanda namizədlərə hüququn müxtəlif sahələrinə aid suallar təqdim olundu. Vəkilliyə namizədlər isə sualların çətin olmadığını deyirlər. Təxminən bir aydır imtahanla bağlı elan veriləndən hazırlaşırıq. 67 bal topladım. Həyəcan var idi, amma keçəcəyimdən əmin idim. 66 bal. İstədiyim nəticəni əldə elədim mən. Nəticələr imtahandan dərhal sonra kompüter mərkəzində elan olunur və bu barədə Vəkillər Kollegiyasının rəsmi internet səhifəsindən məlumat əldə etmək mümkündür. Vəkillər Kollegiyasının sədri Anar Bağurovun sözlərinə görə Azərbaycanda vəkilliyə böyük maraq var və vəkillərin sayının artırılması prosesi daim davam edəcək. Vəkilliyə namizədlər sırasında bütün bölgələr təmsil olunub, 65% namizədlər Bakı şəhərindədir, qalanları Respublikanın bir çox şəhər və rayonlarını təmsil edirlər. Ürək əsən hal odur ki, namizədlər sırasında xanım namizədlərin sayı 21% təşkil edir, ümumən isə vəkillikdə xanımların sayı ardası 17% təşkil edir. Vəkillər kollegiyası öz üzvlərinin sayının artılmasında çox maraqlıdır, hesab edirik ki, ölkədə vəkillərin artımı ilk növbədə bütün Respublika üzrə vətəndaşlarımızın hüquqi yardıma çatımlılığını daha yaxşı təmin edəcəkdir. Son 3 il ərzində vəkillərin sayı 2 dəfədən çox artırılmışdı və 1000 nəfərdən çox hüquqşünas vəkil statusu əldə etmişdi. Qeyd edək ki, 2018-ci ildən indiyədək 6 dəfə yazılı test imtahanı keçirilib və nəticədə vəkillərin sayı 931 nəfərdən 1844 nəfərədək artıb.